Azərbaycanın FIFA referesi Elyar Ağayev UEFAN təyinat alıb. O, Avro 2024-ün seçmə mərhələsində Finlandiya və Şimali İrlandiya yığımları arasında keçiriləcək oyunu idarə edəcək. 36 yaşlı ədalət təmsilçisinə Zeynal Zeynalov və Akif Əmrəli kömək göstərəcək. 4-cü hakim funksiyasını Kamal Umudlu yerinə yetirəcək. Qarşılaşmanın var hakimi Elçin Məsciyev olacaq. Qeyd edək ki, Noyabrın 17-sində Helsinkidə reallaşacaq Finlandiya-Şimali İrlandiya görüşü Bakı vaxtilə saat 21:00-da başlayacaq.